Bakı Beynəlxalq Ələt Ticarət Limanındayıq. Burada Azərbaycan gəmisi ilk səfərinə çıxacaq. Xatırlayırsınızsa, Azərbaycan gəmisi martın 1-də Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyevanın iştirakı ilə açılışını etmişdilər və bu gəmi ilk səfərinə çıxır və bu gəmi artıq özünüz də görürsünüz. Bu bərə terminalında indi yüklər vurulur. Daha sonra bu gəmi yola düşəcək Qazaxıstana. Və artıq Qazaxıstanda yükləri aparandan sonra orada təkrar yüklənəcək və Azərbaycana qayıdacaq. Gəminin səfəri təqribən 3-4 gün ərzində, təbii ki, bu hava şəraitinə uyğun olaraq nəzərdə tutulub çəkəcək. Və artıq bu bildiyimiz kimi bu gəmi ilk dəfədir ki, səfərə çıxır və Ropax tipli gəmidir. Ropax tipli gəminin də üstünlüyü ondan ibarətdir ki, biz bu barədə sizə də çatdırmışdıq. Ropax tipli gəmidə həm konteynerlər yüklənir, həm deməli, qatarlar yüklənir, yəni dəmir yol xəttinə aid olan qatarlar yüklənir. O cümlədən sərnişinlər üçün də burada şərait var və sərnişinlər də burada səyahət edə bilərlər. Və gəmi müasir avadanlıqlara təchiz edilib və Azərbaycan istehsalı ilk Ropax tipli gəmi artıq Azərbaycanın həm Xəzər dənizində, həm də digər sularda belə deyək ki, öz sözünü deməyə əsas verəcək bir gücdədir. Sizə məlumatları çatdırdıq və artıq səfərimiz yekunlaşandan sonra biz də bilirsiniz ki, həmin bu Azərbaycan gəmisi ilə Qazaxıstana səfər edirik və artıq gələndən sonra sizə bu məsələlər barəsində, bu səfər barəsində və Azərbaycan gəmisinin ilk səfəri barəsində ətraflı məlumatları çatdıracağıq.